çox mən istəməzdim ki, o. Və artıq 45 min adam bilet alıb. Onun düzgün deyil, əlbəttə. Erməni, bəlkə yarı Rusdur, yarı erməni, ona dəvirmərəm yəqin. Haradan gəl, Moskvadan gəlir. Bəli. İndi bizimkilər, bilirsəm, düzdür. Münasibətimiz erməni ilə bizim nəsimlər, rədd olsunlar, gəlir torpağımız aldırlar. Ancaq onu bilmirlər, bəlkə erməni olduğunu. Sələr də heç kəs onu qoymaz. 45 min adam artıq bilet alıb. Bilmirlər, adı ki, zararı. Elə bilər Rusdur. Familiyası ama erməni familiyası. İndi erməni familiyası olur, hə? Yəni, pis baxırlar. Çox sağ ol. Bir də oxuturmuşdur, dedilər bağda bir dənə erməni mahamısı oxuturublar, nə bilim, neyini yiyiblər. Cəhənnəm o ölsünlər olardı. Ev yoxdur, canı sağ olsun. Düz da azad ölçüyüm. Amma yaxşı daxtır, mənim başqa bir nə demək, yəni. Artıq 45 bin adam bilet alıb. Bura. Adam deməyək ona da, elə onların bir tayı deyək biz. Nə bilim? Ölkər bizim çox güzdə, Çıxanistanlar, Ermənilər, Azərbaycanlar, ayaqlasınlar. Ölkəmdən çox pisdir, yəni buna münasibəti. Heç istəmərəm Azərbaycana, yəni Ermənilər gəlsinlər, konsert versinlər. Nə bilim, hər hansısa bir... Yəni bu özü bir təbliğə bir məsələdir, Ermənilərin bizə qarşı. İstəmərəm yəni, heç vaxt. 45 min adam artıq bilet alıb. Bizim bir şey deyil, yəni, mən heç vaxt almaram, öz şəxsi adından danışaram. Öz, məsələn, qardaşım da Rusiyada təhsil alır, həmişə orada ermənilər vardır, həmişə ona da deyirəm ki, ümumiyyətlə yaxınlıq eləmə, dostluq eləmə, uzaqdır. Çünki ola bizim düşmənimizdir. Baxmayaraq ki, biz yaşamamışıq onu, amma kök olaraq, yəni, əvvəl olaraq ola bizim düşmənimizdir. Buna görə də düzgün qiymətləndirmirəm. Gözəlim. Biz. Və artıq 45 min adam bilet alıb. Alıb? Bəli. Alan çox naxir alıb. Reis onları üzü bəri icazə verməyələ, heç onların girdiyi yeri qaşıyalar. Onlar bizə nə gün qoyublar ki? Elimizdən, obamızdan hamımızı dərgin düşmüş onların hesabına. Allah bəlasını versin verməyələr, həmişə. Qitmərəm. Ondan olsa qitmərəm. 45 min adam artıq bilet alıb. Sözümüz var onların. Çox səviyyəsi adamlardır bunlar. Bunlar deməsəm də istəyir. Erməni əsrli müğənni Azərbaycanda konsert verəcək. Erməninin, üzr istəyirəm, erməninin nənəsinə, əslinə, o kimdir burada konsert verməyək? Artıq 45 min adam bilet alıb. Mən doluysam. Xeyr, ciddi soruşum. Mən o şeylərə inanmıyorum. Heç vaxt da ola bilməz və heç vaxt da elə şey razı olmalı. Mən şəxsən razı olmalıyım.